Rafael İskenderov Coşkun müəllim. Nə ola bilər ki, sizi narahat dəysin? Deyəsən, Coşkun nə? Coşkunun adını çəkməyə mənim yandım. Coşkun deyib ki, mən Rafael İskenderov müəllimdən 50 qat yaxşı aktyoram. Mən ölüm deyib eləsin. Deyib də mən yalan danışam. Mən ölüm deyirəm. Səhv hərəkət eləməmişəm, haqq eləmişəm, əcəbə. Tanımadığım millətin qabağında fitədə qalmışam koridorda. Niye patyeşk olmursan? Niye destek olmursan? Ben niye beynimi söndürsen sen? Ama sen niye beleliysen? Sen ne kaçar dedin ya, ben ne istedin onu da eliyim. Benim beynimi buradan niye kara verdin sen? İstemiyorum daha seni görmeyi. Hiç ondan gözlemez. Fəlidən doğru xəbər. Şənbə günü saat 23-də Xəzərdə.